kimi öz övladlarına münasibətdə həlim, yumuşaq, yoxsa sərt ata idi? Valla, mən Bəxtiyar Vahabzadənin mənzilindən 21 yaşında çıxdım. Nə gördünüz elə 21? 21 yaşında, mən bir yazıda da yazmışdım ki, mən atamı 21 yaşında yetirmişim. 21 yaşında qapıdan çıxdım. Təsəvvür edin ki, bir bayaq da dediyim kimi bir 25-26 ildir xarici ölkələrdə oldum. Bu arada kısa müddətlərdə atamı nə gördümsə gördümsə gördüm. Düzdür, mən deyə bilmərəm ki, görməmişim, görmüşüm, amma ki uzun müddət xarici ölkədə olmuşam. Elə məsələn, mən ki, bilirdik ki, məsələn, mən gəlmişəm, müvəqqəti gəlmişəm, yenə gedəsiyəm harasa, ola bilsin, həlimlik görmüşəm, həlim münasibət görmüşəm. Amma belə deyilsən, sərt olub, ha, uşaqlıqda axıram. Sərtlik olub bəli. Bu sizin peşə seçimində, bu həyata baxışlarınızın formalaşmasında yəqin ki, rol olub da, yoxsa yox? Sözsüz, məsələn, bizim evimizdə əsas məsələ bizim atam üçün atamdan da ən sonra demək olar mənə keçib sırf qatı necə deyirlər millətsevərlik. Millətçilik sözü deyəndə bir qədər qorxuya düşürlər ki, millətçilik, nasionalizm bu sözü bilmirəm nəyə görə bu sözdən ehtiyat edirlər. Bunu bütün dünya Qəbul eləyir. Bizə çatanda biz amma deyirik ki, yo, bu sözdən bir qədər qıraq durmaq lazımdır. Amma evdə həmişə o hakim olub da. Evdə o hakim olub, bəli. Amma sərtlik görmüşəm. Bu sizin sonraki bu fəaliyyətiniz olub da, illər boyu başqa yerlərdə, deyək ki, səfirliklərdə, bunun hamısını Bəxtiyar bəylə məsləhətləşib siz danışıbsınız, yoxsa elə siz o 21 yaşında gedəndən sonra hər şeyə özünüz qərar verdiniz? Bilirsiniz, müstəqillik devri, tamam, mənim necə deyirlər, iki yerə bölünür də, mənim necə deyirlər, xarici həyatımın, xarici fəaliyyətim. Müstəqillik devrində hər şey, mən qərar verə bilmirdim, mən yerimə qərar verənlər var idi. Məsələn, deyək, bu Rusiyada. Məsələn, mən bilirdim ki, mənə, bizə inanmırlar. Mənə inanmırlar. Mən qarıyam. Mən nə qədər dəridən, qabıqdan çıxsam da, mən yadam bunlar üçün. Bu, Sovet dövründə. Sovet dövründə. Onu həmişə hiss eləmişəm, bəli. Onu həmişə üzərimdə hiss eləmişəm ki, mən yamağam. Bilirsiniz, nə qədər dəridən qabıqdan çıxsam da, mən bunu hiss edirdim ki, xeyri yoxdur. Məsələn, siz təsəvvür edin ki, Əfqanistanda ən çətin döyüşlərə mən gedirdim, məsələn, ki, məni inansınlar. Ona görə yox ki, mənim xüsus rəğbətim var idi. Yox, rəğbətim yox idi. Dissident ailəsində böyümüşəm. Rəğbətim, mənim rəğbətim olmaz. Amma mənə inansınlar, mən örgənim görün, bunun gücü nədədir, bunlar nə edirlər. Yenə inanmırdılar, bəli. O hiss olunurdu, hər addım başı hiss olunurdu. Özə ən çox da hiss olunurdu. Məsələn, deyək ki, Ermənistandır, Gürcüstandır, Azərbaycandır. Məsələn, ən çox da məsələn, bizə qarşı bu yadlıq hiss olunurdu. Azərbaycanlıya. Amma bütün bu şeylərin hamısından Bəxtiyar Vahabzadənin xəbəri var idi mi? Onu demək istəyirəm, soruşmaq istəyirəm. Mən Sovet dönəmində nə işdə işləmişəmsə, hansı işdə işləmişəmsə, nə işlə məşğul olmuşamsa, Bəxtiyar Vahabzadan xəbər yox idi. Maraqlı bir şey. Elə axıra kimi də olmadı. Sovet dağılandan sonra da mən yenə də xarici ölkələrdə işlədim bir müddət. Yenə bilmədi ki, məsələn, mən... Təsəvvür edin ki, siz... Deməli, mən... 4-cü kursda oxuyurdum. Elə oldu ki, bir nəfər
gelmişti. Mayoruydu, indi kimi yadımdadır bunun rütbəsi. Mənlə görüşdü, mənim farsçamı yoxladı, danışdı. Deməli, elə-belə təsadüfən gəlməmişdi. Nəsə, məlumat əldə eləmiş ki, gəlmişdi ki. Deməli, dedi, biz istəyərdik ki, siz bizdə işləyəsiniz, bizə... Yəni, hiss oldum ki, bu təhlükəsizdən gəlib, yəni hərəkətlərindən, zadından. Dövlət təhlükəsizliyi. Bəli. Mən də gəldim, barədə atıma dedim, atam bir xeyli güldü. Bayaq dediyim ki, güldü ki, yəni... Bəxtər Vabzadənin oğlunu. Bəxtər Vabzadənin oğlunu təhlükəsizliyə dəvət edirlər. Mənim kimi adamın, disidentin, ömrü boyu sovetə mən söyən bir adamı, özür istəyirəm ifadəmə görə, onu dəvət edirlər təhlükəsizliyə. Və yaxud da bunlar çox zəif işləyirlər. Atam da həmin gün axşamı zəng elədi, bizim yerli var idi, Ziya Yusufzadə. Hə, o... Onda deyilsin, sədr oydu, ha? Xeyr, o zaman sədr deyildi. Mavin idi, səhv eləmirəmsə. Ya mavin idi, ya bilmirəm. O sonra uzun illər akademiyanın rektoru oldu. Bəli, bəli. MTN akademiyası. Bundan, məsələn, maraqlandı, soruşdu, bəs belə, dedi ki, mən iki gündən sonra deyərəm. İki gündən sonra zəng elədi, dedi ki, bu adam bizə aiddiyi yoxdur, bu adam Moskvadan gəlib. Daha doğrusu, bizə heç bir aidiyyəti yoxdur. Sonra həmin adamla mən görüşdüm, dedi, nəyə mən axtarmışsan sən? Mənim haqqımda niyə belə maraqlanırdın sən? Rus idi? Rus idi, bəli, Rus idi. Moskvadan gəlmişdi. Bilirdi ki, fiziki cəhətdən hazırlıqlıyam, Rus müşkən podqatovluyam, belə. Bu, biz hər bir cəhətdən, elə oldu ki, iki nəfəri götürmüşlər. Biri gözündə bir qüsur oldu deyə onu şey eləmədilər. Sonra mən məsələn getdim, İrana getdim 1976-cı ildə. 76-cı ildə biz İrana gedəndə 21-22 yaşım var idi. Artıq biz əvvəl birbaşa uçuşlar yox idi. Mən oldum deməli Moskvada 61 nəfər idi, indi kim yadımdadır. Bizə dedilər ki, bəs 77-ci ildə şah tərk eləməlidir. Allah. İranı əvvəlcədən bəli demişdilər bizə, şah İranı tərk eləməlidir. Mən də ən cavan idim mən qrupada. Belə oldu ki, 76 ötdü, 77 ötdü, 78, 79-cu ildə yanvar 17-sində şah tərk elədi İranı, qaçdı. Amma şah qaçdı, bizim də Ali Baş Komandan şah idi. Bizə də belə göstəriş verilməmişdi, biz İranı tərk eləyək. Bütün necə deyirlər, tikinti sahələri tərk eləyirdilər. Biz amma qalmışdıq. Siz İranın SSR-nin İran səfirliyində işləyirdiniz, yoxsa? Yox, səfirlik bizim səfirliyə aidiyyətimiz yox idi. Ha, ayrı. Biz səfirliyə aidiyyətimiz yox idi. Təsəvvür edin ki, üzr istəyirəm ifadəmə görə. Bu boyda saqqal, başda qırxıq. Məsələn, bizim səfirliyə aidiyyətimiz yox idi bizim. Saqqallı zaddaydı. Saqqallıydıq bəli ki, yəni yerli cəmatdan seçilməyə, çünki qorxurduq. Hər addım, məsələn, bizə vura bilərdilər. Sonra elə oldu ki, biz... deməli... çıxdıq, daha doğrusu... şah qaçdı... Fevral ayının 1-də Xomeyni gəldi, fevral ayının 8-də İran İslam Respublikası quruldu, biz hələ göstəriş almamışıq, səfirlik durur. Hadisələr gözünüzün qabağında. Hadisələr bə gözünün qabağında, birinci gündən axırıncı günə qədər. Səfirlik durur, bütün tikinti sahələri, bizim hansı ki, Sovet mütəxəssisləri işləyirdi, onlar çıxıb gediblər, tərk ediblər. Amma məsələn, biz 61 nəfərə göstəriş verməyiblər ki, biz tərk eləyək. Məsələn, nəsə başqa bir göstəriş var idi mi ki, ya
dəstək olun, ya çıxmayın evdən, yoxsa elə heçin? Heçinə. 61 adam bir-birinizi tanıyır. 61 adam tanıyır bir-birimizi. 61 adam, məsələn, mən də bunların tərcüməçisiyim. Bir qəribə bu hadisə oldu. Elə oldu ki, 61 nəfərim. Sonra elə oldu ki, göstəriş gəldi ki, filan kəs və filan kəsə qədər. Hamı tərk etsin, 61 nəfər. 61 nəfərin 6-sını öldürmüşdülər. Deməli, biz tərk elədik İranı. Təyyarə ilə də bildi ki, hamı farsça bilirmiş. A, siz də tərcüməsiniz. Mən də tərcüməsi olmuşum. Sən demə bunun hamısı farsça. Bəli, hamısı da farsça gözəl bilirlərmiş. Özləri necə deyir, ləhcəsiz, Tehran ləhcəsində. Allah Allah. Bəli. Amma siz illər boyu bilməyibsiniz. Mən də 3 il yarım işləmişəm bunlarla. Tərcümə eləmişəm bunları. Hətta yenə kim yadında da axırıncı, biz axırıncı tərcüməyə qədər orada belə bir onlarda bir səvak var idi, səvak. Sazuman-ı Əmniyyət və İttilaat-ı Keşver, yəni KGB. Onun da başçısı var idi, yəni sədr deyək. Azərbaycanlı idi, Nemətullah Nəsiri. Onun məktubun məsələn gəldi, şifrələnmiş məktubu, mən tərcümə elədim ki, o cümlə yadımdadır ki, hər çə zudlar xaki İran tərk onəndi, behtəri. Nə qədər İran torpağını tez tərk eləsələr, o qədər yaxşıdır bunlar üçün. Səvakın? Səvakın bəli, o tərəfdən gəlmiş. Amma bu oca çıxmışdı artıq, çıxartmışdılar bunu. Bunu Pakistana səfir göndərmişdilər, bu Pakistanda səfir işləyirdi. Pakistandan gəlmişdi, sonra bunun mavini vardı, Tağızadı, bunu küçədən siz təsəvvür edin ki, dilləri parçaladılar. Bu, məsələn, mənim qabağımda bunu parçaladılar həmən. Təqizadə deyirdilər, bunun mavinidir. Cəmaat, kütlə. Üzr istəyirəm, bütün bədəni cırıq-cırıq olmuşdu. Bu boyda tikə-tikə eləmişdilər, bəli. İlhallar olurdu, eləmi? Bütün bu, necə deyirlər, bunların səvakına qarşı, ondan sonra hərbi keşfiyyatına qarşı, ondan sonra dövlət məmurlarına qarşı, bəli. Burada Xəqani Səfəroğlu, onunla bağlı sualı var. İsfəndiyar bəy, İran inqilabı zamanı Tehranda çalışıb. Oxumuşdum ki, hadisələr zamanı çox böyük risk bahasına SSRİ-yə keçə bilib. Hörmətli səfir, İran inqilabının canlı şahidi kimi monarxiyanın devrilməsinin səbəbləri barədə hansı qənaətləri var? Xalq şahı niyə devirdi? SSRİ-nin bu inqilaba münasibəti necə idi? Dediniz ki, 3-4 il əvvəldən SSRİ-də bilinib ki, şah gedəcək. Bəli, 1976-cı ildə biz Moskvaya gəlmişdik. Moskvada demişdilər ki, artıq bu devrilməlidir. Daha doğrusu şah tərk eləyəsidir. Devrilməlidir sözü yox, şah tərk eləyəsidir. Şah İranı tərk eləyəsidir. Heç Xomeyninin söhbəti yox idi. Bilmirəm, eşitmişsiniz yoxsa yox. Musaddiq. Bəli. Bəli, Musaddiqin devrindən qalmışdı. Dedilər, onun adamlarından olasıdır, kimlər olasıdır. O adamlar ki, var idi, Qotbzadə var idi. Sonra gəldi, Xarici İşlər Naziri oldu. Bunlar hamısı Amerikada, Avropada təhsil alanlardı. Bunlar gəldilər, oldular, vəzifə tutdular. Qəhpələst idi da, elə müsəddiq gildi. Birisi tam qəhpələst demək olmaz. Tam qəhpələst demək olmaz. Qərbpərəst demək olmaz. Yəni, sadəcə olaraq bunlarda müasirlik istəyirdilər. Amma ki, o şey ki, mən İranda gördüm 76-cı ildə, o bizim hindiki o müasirliyimiz onların yanında yalan idi. Ah, elə? O formada. Təsəvvür edin ki, üzr istəyirəm, bu kabare, bar, kafe şantan, ondan sonra məsələn hər cür, məsələn biz şimdə deyirik inamarka, xarici maşın, məsələn tikinti, nələr, hamısı o devirdə İranda artıq mən görəndə
7 programları vardı bunların televizyonda. 6 ya 7 programları vardı. Hamısı gece gündüz konsert. Açıq saçıq. Açıq saçıq bəli. Bunların da sağımız oxşuyurdu mu sən? Bir müğənni vardı. Oxşadım. Ququş eşmişi yəqin bəli ququş. Ququş televizora çıxırdı. Ondan sonra Leyla Forhər var idi məsələn. Mən bunlarla tanış olmuşdum. Ququş azərbaycanlı idi. Adı Faiqə, əslində Faiqədir ququşun. Bəli. Əbülfəz bəy onu çox istəyirdi. Yəni bizdə ququşun biraz başqa şeyi var yəni. Amma deyəsən heç onun elə bizə elə bir bağlılığı zadı olmuyor, ha? Yox, yox idi. O şey ki biz bunlardan gözləyirdik, elə şey yox. Niyə Əbülfəz bəy onu belə çox istəyirmiş? Valla indi Əbülfəz Əliyev də istəyirdi. Mən deyə bilmərəm. Amma o ki qaldı, deyir ki, mən necə oldu SSR-yə keçdim. SSR dövrü mən getmişdim. SSR dövrü mən getmişdim. Onda belə, sən demə, mən belə başa düşdüm ki, siz orada bu 61 nəfərlik bir tim kimi olubsunuz da, bir silahlı, belə bir, təxminən bir hərbi qruplaşma kimi olubsunuz. Qətiyyən, silahlı olmamışıq. Silahlı. Silah olmayıb bizdə. Mən ancaq bilirsiniz, şunu götür, şunu qoy. Mən olmuşam qara tərcüm. Bir Azərbaycan, müsəlman mən idim. Qalan hamısı Rus idi. Qalan hamısı Rus idi.